Yaradıcılıq imkanlarından son dərəcə yüksək səviyyədə istifadə edən növbəti müsahibimizlə kino, foto, musiqi sənəti barədə həm söhbət olmağımızın əsas məqsədi əslində onu bir az da yaxından tanımaq və tanıtmaqdır. Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetində kinooperator ixtisası üzrə ikinci təhsilini alan Namiq Zeynalovla məhz onun öz studiyasında görüşməyimiz də təsadüfü deyil. Çünki o, həm çəkdiklərini və yazdıqlarını, həm bəslədiklərini və oxuduqlarını məhz bu kiçik otaqda yaradıb. Əslində, onun iç dünyasında baş qaldıran ideyaları bu studiyada ilkin həllini tapıb, sonra həyata vəsiqə qazanıb. Yaradıcılığında əsas leitmotiv məhz vətənpərvərlikdir. Vətənpərvərlik mövzusunda çox işləyirəm, yəni istər musiqi olsun, foto olsun, yəni hər hansı bir işimdə, yəni bu, çünki mən yaradıcı bir necəsən sayəsində işlədiyimdə hər bir işlədiyim belə deyim, materialda çalışıram ki, vətənpərvərlik mövzusunu qabardım. Az da olsa və yaxud bir üzə verdim. Çünki bu işlər ola bilər gələcəkdə hansısa bir festivalda və yaxud hansısa bir müsabiqələrdə iştirak edəndə, yəni düşünürəm ki, Azərbaycanı orada ən azı bir bayrağla da olsa mən çalışıram ki, orada göstərim və yaxud hansısa bir problemini varsa, məsəl üçün Qarabağ problemim var, böyük bir problemimizdir. Çalışıram, onu hər zaman qabardım, yəni əlimdən gələn qədər. Düşünürəm ki, hər bir yaradıcı insan bu mövzuda təmənnasız çalışmalıdır və işlənməlidir. Bu şəklimizi sən çəkdirmişsən, yəni? Yadındadır? Yadımdadır, bala. Səni bazardan alıb gətirmişdik. Rəhmətli yatan çəkib. Bu sənin ilk şəklindir. 10 minlərlə Bakılı buraya Leytenant Simit adından fərmat qoyulan və Türkiyənin günəş futbol komandaları arasında nəfəq dostluq görüşünə tamat etməyə gəlmiş. Oyunun elə iş dəqiqələri göstərdi ki, Türk futbolçuları təhlükələrdir. Onların zəngin beynəlxalq yarış təcrübəsi var. Bu fikir həmişə mənə düşündürürdü. Ümumiyyətlə, bu sözün, bu belə deyək də, kəlmənin köklüyündən səhvdir. Yəni, bu fikir ki, vardı, söyləyirlər, uşaqdan eşidirdi, misal üçün həyətdə, bacada eşidirdi ki, özgə uşaqdır, nə işim var, özgə uşaqdır. Amma mən sübut etmək istədim və bacardığım qədər də çalışdım ki, özgə uşaq fikrini ümumiyyətlə üstündən xəst çəkim ki, özgədən, özgə uşaq olmur. Yəni, özgədən uşaq o deyirlər ki, çünki uşağı anadan olursa bunu, İstər Amerikanlıya ver, istər Rusiyalıya ver, o əgər orada yaşayacaqsa ona və bu haqda məlumat verilməyəcəksə, o özgəlikdə, yəni necə deyim, özgə olmayacaq, doğma olacaq. Yəni onu düşünürəm ki, ilk növbədə tərbiyə mühüm rol oynayır və o fikrin necə bacardımsa, yəni deyirəm, sübut etməyə bacardımsa, yəni çox xoşbəxtim mənə buna görə. Baxdığımız Özgə Uşaq Olmur qısa metrajlı filmi ilə festival və müsabiqəyə qatılan Namiq 2014-cü ilin oktyabr ayında Qazaxıstanın Almata şəhərində keçirilən 4-cü Beynəlxalq Bastau Kino Festivalının da iştirakçısı olub. Amma onun böyük ürəyi kimi böyük də gələcəyi var. Nə vaxtsa ssenari müəllifi və rejissor kimi çəkəcəyi filmin quruluşçu operatoru və bəstəkarı da özü olacağına bizi inandıra bildi. Qaldı o filmin Beynəlxalq Kino Festivallarında qalib gələcəyini görmək. Ən böyük arzum da əslində, mən bir film çəkmək istəyəm, hansı ki, yəni, bəlkə də bu fikrim artıq kimlərəsə bir işarə oldu. Həmin filmin ssenarisi, quruluşçu rejissoru, quruluşçu operatoru və bəstəkarı istəyirəm, həmin filmin özüm olun, yəni musiqi bəstəkarı filmi soundtrackini. Və düşünürəm ki, bu film ilk olar, yəni dünyada olmayıb. Bəzən mənə qınayırlar, bəzən qınaq obyektinə tuturlar ki, necə çatdıra bilirsən burada, hansısa bir sahəsində axsaya bilərsən. Düzdür, bəlkə də axsaya bilərəm, amma mən imkan yaratmıram ki, özümü axsayım. Çox həssaslıqla yanaşıram. Biraz təvəzzükarlıqdan kənar olmasın yəni danışıqlarım. Az 24 saatim bəlkə də mən 4-5 saatini yatıram və yaratmıram. Yəni, özünüz gördüyünüz kimi evimdə olan bu şəraitdə, yəni hər gün işləyirəm, hər gün çalışıram, məsələn, bir yenilik edim. Yəni, və bununla paralel olaraq öyrənirəm də. Yəni, deyim, müəllimlərim sağ olsun, hər zaman, haçan gecə gündüz hansısa bir problemlə və yaxud hansısa bir çətinlə üzləşənə zəng edirəm. Ne dedim, asanlıqla həmin problemin öhdəsindən gəlirəm. Dilin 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 canım ciğerim, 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 dilin
insanın içindən gəlməlidir musiqi yazmaq. Yəni bu başqa cür olmur. O zaman hələ özəl radiolar təzə çıxmışdı, o vaxtı təzə yayımlanırdı. Uşaq idim. Lap mən 12-13 yaşlarımı təxminən o dövrləri deyirəm. Ki magnitofonu qoyurdum yayana. O vaxt DJ formatları təzə dəbə düşürdü belə deyə özəl radiolarda. İki magnitofonu yayana qoyub birindən fon musiqisi verərək, birində danışırdım, öz səsimi yazırdım. Yəni həvəsim olurdu beləcə. Yəni düşün, o da birinci sənətin bir qoludur belə deyə. Sonra axırda elə oldu ki verdiyimdə aranjman etdim və yaxud aranjmanları öyrəndim. Bildiyimiz kimi aranjmanın məktəbi yoxdur da. Yəni belə geniş şəkildə bəzi keçirlər, harasa ola bilər konservatoriyada keçirlər. Amma o müasir yanaşmanı, müasir pluginlərlə səslənməyin, işləməyin, mastering etməyə, yəni bu prosesləri ümumiyyətlə yoxdur. Məktəbi yoxdur Azərbaycanda. Səs rejissorluğu da yoxdur. Bir o qədər səmimi deyim, yəni sırf 0-dan belə dedi yuxarı. Yəni keçərin yoxdur. Bunu mən ədəbiyyatlarından öyrəndim. Yəni bu aranjmanın belə deyim, dərsləri var. Oradan xaricdən zəkat sifariş elədim, öyrəndim onlardan. Sonra internet vasitəsilə videoları izlədim. Yəni necə öyrəndim. Yəni həmin proses necə keçirilir, hansı avadanlıqlar lazımdır. O avadanlıqları aldım yavaş-yavaş və necə deyim, öz studiyamı yaratdım, home studiyamı yaratdım və aranjmanı belə deyim də öz yazdığım mahnılarda özüm aranjman etdim. Fotoqrafiya elə sənətdir ki, onu sənə heç kim öyrədə bilməz. Çünki fantaziya gərək insanın düşüncələrində olsun. Bu da Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondunun təsis etdiyi Vətənin Pərvəri ol müsabiqəsində fotoqrafiya nominasiyasının qalibi olan Namiq Zeynalovun fikridir. 3 iş vermişdim, 3 foto işimlə qatılmışdım müsabiqəyə. İstər 20 yanvar günü olsun, yəni anım günü olsun, istər Xocalı şəhidlərimizin belə deyə də anım günü olanda mən yəni heç kəsdən məni gözləmirəm ki, məni kimsə çağıracaq və yox. Mən belə deyim də fotoaparatımı götürüb gedib çəkilişlərimi edirəm və öz işlərimi belə deyim üzərində işləyirəm və təqdim edirəm. Belə deyim həm müəllimlərimi olsun, həm ictimaiyyətə təqdim edirəm. Və eşitdim ki, vətənpərvərlik mövzusunda şəkil, esse, hekayə, yəni bu mövzuda, yəni incəsənət sahəsinin bir çox qollarına ibarət, yəni mövzularda müsabiqə elan edildi Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fond tərəfindən. Mən də düşündüm ki, mən də qatılım, mən də özümü, öz işlərimi təqdim edim. Ümumi iş və 700 iş idi. 700 işin içində, yəni orada hekayə də var idi, foto işi də var idi, rəsim əsəri də var idi. 700 işin təxminən deyirəm də, 700 işin içində birinci yerə layiq görürdüm.